Gənclik proqramının iştirakçıları Vəkillər Kollegiyasının sədri Anar Bağırovla görüşüb. Görüş zamanı Anar Bağırov son 2 il ərzində Azərbaycan vəkilliyində aparılan islahatlar, ölkə üzrə vəkillərin sayının artım dinamikası, bu artımda gənc hüquqşünasların payı, insan hüquqlarının müdafiəsində vəkilliyin müstəsna rolu barədə məlumat verib. Gənclik proqramı Asan Xidmət və Gənclər Fondunun birgə təşkilatçılığı ilə reallaşdırılır. Növbəti 3 ay ərzində gənc liderlərə müxtəlif mövzularda təlimlərin keçirilməsi və dövlət qurumlarının rəhbər şəxsləri ilə görüşlərinin təşkili nəzərdə tutulub. Nə demək bu başlıq?